Son birini demək olar ki, ən maraqlı telefonu iPhone 12 mini oldu. Əvvəla ona görə ki, Apple çoxdandır belə kompakt telefon istehsal etmirdi. İkincisi isə kompakt olmasına baxmayaraq, göstəricilərinə görə flagman telefonlar siyahısında öz yerini alıbdır. Digər markalar da Lite mini modellər istehsal edir. Lite deyəndə ağlımıza o gəlir ki, telefonun ekranı keyfiyyətsizdir, kamerası zəif çəkir, prosesoru zəifdir. Lighter da neyse azaldılar. Amma iPhone 12 mini demək olar ki bütün bu fikirləri məhv etdi. Hardasa demək olar ki bu telefonda hər şey var. iPhone 12 Pro ilə demək olar ki eynidir. Sadəcə ölçü kiçikdir. Mükəmməl ekran və kameraya sahib olan iPhone 12 mini ailənin ən aşağı qiyməti olan telefonudur. Bugün sizə bu telefonu unboxing edəcəyik. Sizinlə mənə Ülvi getdik. Deyə bilərəm ki, bu il ən qısa qutlu açılımı iPhone-larda olacaq. Nəyə görə? İndi səsə göstərərəm. Ən maraqlı moment. Deməli, telefonun özü var yalnız burada. Bir də USB kabel Type-C ilə. Bu qədər. Bitti. Başqa bir şey yoxdur. Əgər sizin evdə köhnə iPhone adapterləri varsa, nəzərə alın ki, onlar USB girişləndir. Bu isə Type-C girişləndir. Ona görə də yenisini almaq lazım olacaq. Qutuları çəkilir kənara. Telefon bizə cüz görəyində gəlib. Keçir ikinci ən vacib momentə. Hop. Ya, möhtəşəmliyə baxın. Həm rəngi, həm dizaynı, həm balaca olmağı. Amma bir şey də qeyd edim ki, balaca olmağına baxmayın. Bu telefon iPhone 12, 12 Pro Max-dan demək olar ki, heç geri qalmır gücünə görə. Bilirəm, siz də bu telefondan istəyirsiniz. Onda Baku Elektroniksə müraciət edin. Siz də bakuelektroniks.az saytına daxil olub, istənilən iPhone modelini sifariş edə bilərsiniz. Bu telefonun linkini isə aşağıda qeyd etmişik. Siz də bakuelektroniks.az saytına daxil olub, büdcənizə uyğun telefon, planşet, notebook, məişət texnikası və digər məhsulları həm nəqd, həm də kreditlə sifariş edə bilərsiniz. Sifariş etdiyiniz məhsullar qapınıza qədər çatdırılacaq. İndi isə əsas moment. Telefonu yandırırıq. Logonu gəlməyini gözləyirik. Hə, gəldi. Hə, bu telefonları niyə bura qoymuşam? Bugün mən sizə 11 Pro və 11 Pro Max-ın bunun ölçülərinin necə də fərqli olduğunu göstərəcəm. Hə, bir də 5 var. Buradakı özür üstündəyiz. Halım olun. Hop. Deməli, bu bizdə 11 Pro. 12 minidən sonra 12 Pro Max. Pro Max babşı lapatqadır. Hə, bu isə 12 Pro Max. 11 Pro, 12 mini. Yəni, fərqi seviyirsiniz siz. Mənim özüm əlim balacadır. Yəni, hal-hazırda özüm 11 Pro istifadə edirəm. Amma 12 mini mənə çox rahat gəldi. Yəni, barmağın hər yerə çatır. İndi isə qlobal bir şey keçir. 11 Pro Max, lapatka. El arasında biz buna lapatka deyirik də biz. Belə fərq görmüşsünüz siz. Qardaş, belə fərq olar. Bunun razmerinə bax. Yəni, ekranın heç içi bundan böyüdür. Hə, çərçivələri biraz ramka deyək biz. Ramkaları biraz iPhone 12-lərdə nazikləşdiriblər. Amma yəni ölçülərə baxanda yəni anlabala. Yəni, ölçülər çox fərqlənir. Yəni kompaktlığı sevən, kiçik telefonu sevən insanlar üçün demək olar ki, iPhone 12 mini ideal variantdır. Yəni düzün desəm mənim özüm üçün də çox rahatdır. Adam biraz köhnə klassikaya qayıdır. Sizin adınıza gəlsə 5S-lər, 5-lər olanda necə idi? Eyni ölçü demək olar. Sadəcə ekran böyüyüb. Öncə çox rahatdır bu telefonu istifadə eləmək. Mini olmağına baxmayın. Prosesor iPhone 12 Pro Max-da olduğu kimi Apple A14 Bionic-dir. Unutmayın, Apple iddia edir ki, bu telefonda olan prosesor və qrafika istənilən Android telefonu mobil çip və qrafikasından 50% daha güclü və sürətlidir. Telefonda operativ yaddaş 4 GB-dir. Bu da heç vaxt Apple telefonları üçün problem olmayıb. Qeyd edim ki, Apple telefonlarda heç zaman çox yuxarı həcmli operativ yaddaşlardan istifadə etməyib. Hər şey lazım olduğu kimi işləyir. Telefon 64, 128 və 256 GB yaddaş ilə satışa çıxarılıb. Burada 512 GB yoxdur. Ümumiyyətlə, Apple öz məhsullarında yaddaş kartlarından istifadə etmir. Ona görə də maksimum 256 GB yaddaş ilə kifayətlənməli olacaq. Bəli, telefon ölçüləri kiçildiyi üçün müəyyən dəyişikliklər də olubdur. Bunlardan ən vacibi akkumulyator gücünü göstərmək olar. Hansı ki, 2227 mAh-a qədər enibdir. Bəli, istənilən göstərici deyil, amma gündəlik istifadədə testlər göstərib ki, bir gün ərzində sizə bəs edəcək. Onsuz da axşam telefonu evə gəlib şarj edirik. Ya, belə də belə problemli bir şey deyil məncə. Ekran. Burada hər şey mükəmməldir. OLED matrisa, Super Retina XDR ekranı var. 5.4 düym ekran ölçüsünə malikdir. Və
və ekranın rezolusiyonu 2340x1080 pikseldir. Qeyd edim ki, iPhone 12 Pro Max'da olan texnologiya da eyni ilə Mini 12-də istifadə edilmişdir. Ekranın üzərində Gorilla Glass və özünü doğrultmuş seramik shell şüşə var. Apple da qeyd edirlər ki, müasir telefonlar arasında ən dözümlü şüşədir. Əgər siz də bundan əvvəl Pro Max istifadə edirdinizsə, deyə bilərəm ki, bu telefonu əlinizə götürəndə sadəcə vurulacaqsınız. Bəli, kameralar biraz burada fərqlidir. 12 Max-dakı kimi telefoto kamera yoxdur. Burada biraz işlə sadədir. 12 megapiksellik ön və arxa kamera və 12 megapiksellik ultra geniş kameraya malikdir. Bu da isə 12, 12 Pro və 12 Pro Max ilə eynidir. Bu isə möhtəşəmdir. Köhnə iPhone 5, iPhone SE-lərdən yeni iPhone 12000-in fərqi ondadır ki, ekran tam ölçüdə yerləşir burada. Bundan əlavə olaraq telefonda simsiz şarj MagSafe vardır. Telefon IP68 sertifikatına malikdir. Bu isə 6 metrə qədər suyun altında təxmini 30 dəqiqəyə qədər qala bilər. Yəni o da model deyil, gözü telefon butulda suyunda test edilir, ehtiyacı şeylər eləməyin. Kiçik ölçüsünə görə, həm də bu qədər göstəricilərinə görə demək olar ki, ideal telefondur. Yəni, kompakt telefon əgər istəyirsinizsə, kiçik ölçüdə iPhone mini məncə ən yaxşı variantdır. Bu telefonu bizə təqdim etdiyi üçün Baku Elektroniksə təşəkkür edirik. Siz də Apple telefonlarını və digər telefonları Baku Elektroniksə az saytından sifariş edə bilərsiniz. Beləliklə, olsa bu qədər. iPhone 12 mini biz sizin üçün unboxing etdik. Siz də hansı iPhone-u sevirsiniz, hansı iPhone modelini sevirsiniz, onu kommentlərdə qeyd edin. Videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Gələn videoda görüşənədək.